Sosyal medya həqiqətən də bir gerçəkdir ki, bugün ənənəvi medianı üstələyir, xüsusən bizim kimi ölkələrdə. Çünki bizim ənənəvi medianın gerçək funksiyası çoxdan itib və ənənəvi media sadəcə propaganda ilə məşğuldur. Cəmiyyət isə propagandadan doyub. Cəmiyyət onsuz da bildiklərinin əksini sistemli şəkildə ekranda görmək və ya internetdə yazıldığı zaman qarşısına çıxarkən ondan çox sıxılır və obyektiv informasiya, gerçək media funksionallığı olan tərəfsiz, balanslı, qarşı tərəfin fikrinə hörmət, cavab haqqı, bütün bunları bir arada görən bir media istəyir. Bu isə bugün üçün ən optimal sosial media üzərindən baş verir. Çünki sosial mediada baxmayaraq ki, orada da peşəkarlıq problemi olan məqamlar var, orada da çox sayda bizim jurnalistika standartı və etik çərçivəsi dediyimiz məqamlara sığmayan məqamlar da var. Amma yenə də orada pluralizm var, orada fərqli fikir var, orada alternativ fikir var, orada obyektiv informasiya tapma mümkündür. Belə olan halda sosial media istəsə də hökumət, istəməsə də əhalinin informasiya ehtiyacını əsasən qarşılayır. Bugün mən bir neçə gün öncə bir araşdırma nəticəsi gördüm, hələ yayılmayıb, amma çox obyektiv bir araşdırmaydı. Orada bütün Azərbaycan, Bakı və rayonlar, regionlar daxil olmaqla aparılan mindən çox respondent arasındakı sorğuda çox aydın şəkildə bir nəticə görünür. Bugün əhalinin 70%-a yaxını ənənəvi mediadan yox, məhz yeni mediadan, istər sosial media, istərsə də internet media, informasiyanı buradan alır. Bu, hökuməti narahat edir, çünki onun propagandası işləmir. Onun propagandası sistemli şəkildə ağa qara demək, qarıya ağ demək, yaxud da ümumiyyətlə çalarları yox saymaq bu cəmiyyətdə cəmiyyəti tatmin etmir, cəmiyyətə bu yetmir. Ona görə cəmiyyət sosial mediada daha çox özünü görür. Sosial mediada daha çox gerçək media kimi ayna rol oynayır. Yəni cəmiyyətdə olan problemləri biz orada da görürük. Hə, bu hökuməti narahat etdiyi üçün hökumətə də yarınmaq və yenə də daha 5 il orada oturub yüksək əmək haqqı ilə hələ başqa imtiyazları demirəm. Orada qalmaq istəyən bəlli dırnaqarası siyasətçilər, çünki onlar özlərini siyasətçi hesab etmir, çox özünə müstəqil deyil. Həmin o siyasətçilər də tez-tez daha nələr edib hökumətin xoşuna gələrik deyə, nələr çıxış edərək bu trendə girirlər. Və bu birinci dəfə deyil, ilk dəfə bildiyim qədərlə Siyavuş Novruzov bu məsələlə çıxış eləmişdi ki, sosial mediada şəxsiyyət vəsiqəsindən qeydiyyatdan keçmək olsun. İndi də bənzəri iddialar irəli sürülür. Amma bunun paralelində həm də bugün biz gördük ki, rəsmi olaraq növbəti bu qış sessiyası üçün bir neçə proqrama salınmış qanun layihələrinin içərisində bir də nifrət nitqi haqqında qanun var. İndi qanunun adını, onun peşəkarlığın məsələsini qoyuram kənara, orada da kifayət qədər problemlər var. Amma ümumiyyətlə, bizim Azərbaycan təcrübəmizdə çox aydın müşahidə etdiyimiz bir trend var. Bu, əsasən, tənzimləmək və ya dırnaqarası nə isə standartlaşdırmaq, beynəlxalq standarta uyğunlaşdırmaq adı altında davamlı olaraq məhdudlaşdırma qayğısını görürük. Bu yeni deyil. Mən 2001-ci ildən bəri KİV haqqında qanun olan dəyişikliklər olsun, medianı tənzimləyən digər radio sferası, ictimai yayım, eyni zamanda informasiya azadlığı haqqında, informasiyalaşdırma haqqında, qanunların və dövlət sirri haqqında, hərbi vəziyyət haqqında, fövqəladə vəziyyət haqqında, terrorla mübarizə haqqında, dini terrorizmə mübarizə haqqında qanunların hamısına baxdığımızda, ki, hamısının ifadə azadlığı ilə bağlı tərəfləri var və hamısında ifadə azadlığını məhdudlaşdıracaq məqamlar addım-addım, hətta bəzən addım-addım yox, qucaq-qucaq maddələrə, qanunlara daxil olun maddələr şəklində və bugün üçün demək olar ki, aşırıcənə döndərilib o qanunlar. Yəni, normal bir qanun vəziyyətinə çıxarılıbdılar. İndiki halda bunu bir də davam etdirmək və belə bir qanunu gündəmə gətirməklə, güya ki, bu beynəlxalq qurumların sifarişidir, nifrət içərisində, məzmununda nifrət olan çıxışları önləmək. Halbuki, böyük ehtimalla bu da, necə ki, daha öncə biz dini terrorizmə qarşı mübarizə qanunverici qəbul olundan sonra AXCP sədrinin köməkçisi Faiq Əmirlini ya onun müavini Fuad Qəhrəmanlını həbsdə gördük. Halbuki heç bir əlaqəsi yox idi o qanunla və o proseslə. Yəqin ki, bundan sonra da bu tip proseslər hansısa daha aktiv siyasətçilərin eyni aqibətə gəlib çıxmasına dırnaqarası şərait yaradacaq. Amma bu həqiqətdir ki, mən bir hüquqşünas olaraq bilirəm ki, bütün dünyada nifrət nitqi ilə bağlı narahatçılıq olur və bununla bağlı da hüquqi tənzimləmə lazımdır.
Ama bugün mevcut olan kanunvericiliğimiz onsuz da buna yol vermiyor. Yani bugün için ister bizim kütlevi informasyon vasıtaları hakkında kanun 10. maddesi kiv azatlığından suistifadenin yol verilmezliği, ister terrarium hakkında kanunun 32. maddesi, ne hansı ki programlara verilen talepler var orada, 40. maddesinde, 3. maddesinde, muhtelif maddelerde bunlar var. Aynı zamanda Konstitüsyamızın 25. maddesi beraberlik hukukunu koruyor ve diskriminasyonu bir mana olarak önlüyor. Tabii ki kanunumuzun, ana kanunumuzun, Konstitüsyamızın 50. maddesi ifade azatlığı, malumat azatlığı 47, malumat 50, üstem 47 ifade azatlığı, 50. malumat azatlığı. Bunlara mehdudiyet müeyyen edilen 2002 yılda kabul olunmuş insan hukuk ve azatlıklarını mehdutlaştırma dair Konstitüsyon Kanunu'nda ifade azatlığını mehdutlaştıracak esaslar kimi, hem de bunlar gösterilip ister bu fertlere yöneliyor olsun, ister devletin bütünlüğüne ve tehlikesizliğine, asayişine yöneliyor olsun. Demek istediğim budur ki mevcut kanunlar onsuz da çok mehdutlaştırır. Ve üste gel bu kanunlar hatta vitrinde durduğu kimi güzel de durmur. Tətbiq olunduğu zaman da çok iğrenç tətbiq olunur. Hakimlerimiz bizde hüquq adamları yok, siyasi sifarişleri icra edilen memur kimi davranırlar. Böyük ekseriyyeti bu belədir. Baxın, ben bugün gördüm artık Avropa Məhkəməsi bir karar verib. Hansı ki, daha ilə ifadə azadlığına bağlı Mirqadirovun ölkəyə zorla getirilib qanunsuz həbsdə saxlanması. Bugün 20 min avro Avropa Məhkəməsi cərmələdi Azərbaycan. Neden? Çünkü vaxtında ifadə azadlığı öz fikrini ifadə edib ve hiçbir hüquq pozuntusuna zor yol vermeyen bir məsum şəxsə illərcə həbsdə saxlayıb, azadlığını məhdudlaşdırıb, ondan sonra ləyaqətini alçaldıb, cani kimi təyyarədə gözünü bağlayıb, qollarını bağlayıb, bir ölkədən o birinə sürükləyib gətirdilər. Bu, əlbəttə ki, bir gün bunun hesabı sorulur. Yəni, bu hesab fərqli formada sorulur. Bugün üçün Azərbaycan cəmiyyəti ümumiyyətlə öz təhsilinə yönetmeli olduğu, epidemiya ilə mübarizə yönetmeli olduğu fondu, maliyyəni hansısa hökumətin veya hakimin diqqət, belə deyim də, qanunları heçə sayaraq qanunsuz bir egosunu tətmin etmək üçün istifadə elədiyi qanunsuzluqları bugün kompensasiya üçün bunlar sərf olunur. Əlbəttə bunlar böyük itkilərdir. Daha sırada 14 məhkəmə işi var ki, hansı ki Avropa Məhkəməsi elan elədi ki, bunları elan edəcək. Yəni demək istədiyim budur ki, bu tip yanaşmanı artıq bir an önce dərk etməlidir ki, hər kəs. Yəni bu əsrdə deyilik biz. Biz neyse qanuna yazıb, sonra da məhdudlaşdırıb, sonra da onu biraz da bərbat tətbiq edib, insanların azadlığına, ifadə azadlığına toxunacaq şəkildə gerçəkləri qapada bilməliyik. Baxın, 10 il bundan öncə sosial şəbəkə bu qədər aktiv deyildi. 20 il öncə internet media yox idi demək olar ki. Yəni, o dönem üçün olan baskılar, gazetlerin satın alması, nə bilim, redaktorların ayağının üstündən maşın sürülməsi, başına torba tekilib döyülməsi, nə bilim, blokda başına güllə sıxılanlar, bunları gördük. Bunlar bugünkü vəziyyəti gəlib çıxmasına önləyə bildi mi? Yox. Deməli, bugün də istənilən cəhd 10 il sonraki trendi önləyə bilməz bu formada. Bir an öncə dərk etmək lazımdır ki, sivil ölkənin idarə olunmasında ən önəmli şey media azadlığıdır, ifadə azadlığıdır. İfadə azadlığı həm də hökumətin öz üzvlərinin garantiyasıdır. İfadə azadlığı həm də hökumətin öz içərisində gələcəkdə diskriminasiya məruz qalmamaq üçün, necə ki bugün görürük, qalanlar vicdan axtarır. Onların həm də təminatıdır, sığortasıdır. Ona görə bu sığortadan hamılıqca möhkəm yapışmaq lazımdır, nəinki bunu yox eləmək. İstər bugün o parlamentdə oturan deputatlar olsun, istərsə də gələcəkdə oturacaqlar olsun. Bilməlidirlər ki, bir gün onların da ifadə azadlığına ehtiyacı olacaq və bir gün onlar da susmuş vicdanları tənə edən, onlara müraciət edən vəziyyətə gələ biləcəklər. Bu bir mənalı belədir, bu aksiomadır. Bu aksiomanı heç kimsə dəyişə bilməz. Əgər bugün üçün bu trendi kimsə dəstəkləyirsə, sabah o onun özünü öz çarxlarında, öz çarxının dişləri arasında əzib keçəcək.